Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin yeni rəis təyin olunub. Unikalın əldə etdiyi məlumata görə bununla bağlı Dövlət Gömrük Komitəsinin sədri General Leytenant Şahin Bağırov əmr imzalayıb. Əmrə əsasən sözü gedən idarənin rəisi vəzifəsinə Gömrük Xidməti General Mayoru Güloğlan Muradlı təyin edilib. Qeyd edək ki, Güloğlan Muradlı bundan əvvəl Əməliyyat İstintaq Baş İdarəsi rəisinin birinci müavini olub. O, ötən ilin may ayında vəzifəsindən azad edilərək təqaüdə göndərilmişdi.